Bəli, bugün Azərbaycan xalqı ümummilli liderini anır və paytaxta və bölgələrdə bununla bağlı anım mərasimləri də keçirilir. Hər zaman, hər yerdə Azərbaycanlı olmağı ilə fəxr edən milli lider Heydər Əliyevin vəfatından 15 il ötür. 1969-cu ildə ilk dəfə Azərbaycan rəhbərliyinə gələn Heydər Əliyev Mərkəzi Komitənin birinci katibi seçilib. 1982-ci ildə SSR-nin rəhbərlərindən biri olub. 1987-ci ildə Mixail Qarbaçovun yeritdiyi siyasi xəttə etiraz əlaməti olaraq tutduğu vəzifələrdən istefa verib, Komünist Partiyasının sıralarını tərk edib. 1990-cı ildə Azərbaycana qayıdan Heydər Əliyev Azərbaycan Ali Sovetinə deputat seçilib. 1991-1993-cü illərdə Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri, Azərbaycan Respublikası Ali Soveti sədrinin müavini olub. 1993-cü ildə Azərbaycan xalqı Heydər Əliyevin hakimiyyətə gətirilməsi tələbi ilə ayağa qalxıb. Azərbaycanın o zamanki rəhbərləri Heydər Əliyevi rəsmən Bakıya dəvət etməyə məcbur olub. Heydər Əliyev 1993-cü ilin iyunun 15-də Azərbaycan Ali Sovetinin sədri seçilib, iyulun 24-də isə Milli Məclisin qərarı ilə prezidentin səlahiyyətlərini həyata keçirməyə başlayıb. 1993-1998-ci illərdə iki dəfə ümumxalq səs verməsi nəticəsində Azərbaycan Respublikasının prezidenti seçilib. 2003-cü ildə səhhətində yaranmış problemlə əlaqədar olaraq seçkilərdə iştirakdan imtina edib. Həmin il dekabrın 12-sində vəfat edib. Allah rəhmət etsin.